Həzəm Allah əzir kimi, əhsən Allah əzər kimi, qəfər Allah meyyid kimi, nalillah və neyrih raciun. Əl-hökmülillahil vahidul qəhər, mərhumun ruhu üçün, burada yatanların ruhu üçün rızayənillahil Fatihə. Allah rəhmət eləsin. Əziz izləyicilər, hal-hazırda biz Qaraçöp mahalındayıq. Borçalının, soydaşlarımızın yaşadığı Qaraçöpün, yəni çox möhtəşəm bir güşəsindəyik. Burada Borçalı İctimai Cəmiyyətinin vaxtilə fəallarına olmuş Zahid Hüseynovun məzarı yerləşir. Biz indi Elat, 8-ci Elat deyib yola düşən yolçularla bərabər Zahid Hüseynovun məzarına yaxınlaşırıq. Bu bir Elat ənənəsidir. Dəyərlərə sayğı göstərmək, dəyərlərimizi hər zaman anmaq, xatırlamaq. Bu bir Elat ənənəsidir, bu bir Borçalı ənənəsidir, bu bir Türklü ənənəsidir, bu bir Azərbaycan ənənəsidir. Ruhu şad olsun, biz hal-hazırda onun məzarını ziyarət edirik Elat yolçuları ilə bərabər. Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. Yasin vəl-Quranil-Həkim, inneçə ləminəl-mürsəlinə ilə sirat-il-müstəqim. Tənzil el-Əzizir-Rəhim, lütünzirə qəvmən ma-ünzirə abahüm fəhüm qafilun. Ləqəd həqqəl qəvlə ələ əksərhüm fəhüm la yüminun. İlahi, amin. Amin. Zahid müəllimin ruhu üçün rızayən lillahi-l-Fatihə. Biz, deməli, Borçalı Cəmiyyəti olaraq fəaliyyətimizdə əsas yer tutan şəxslərdən biri də Zahid Hüseynov idi. Zahid müəllim Azərbaycan Rəssamlıq Akademiyasının kafedra müdürü idi, əməkdar müəllim idi, ölkənin tanımış şəxslərindən biri idi. Həm də bir insan olaraq dərviş bir insan idi, haqq yolu tutmuş bir insan idi, heç kəslə işi olmazdı. Onun getdiyi yol haqq yoluydu, söylədiyi söz haqq yoluydu. O, Zahid müəllim elə bil ki, hər danışdığı sözdən bir ibadət eləyirdi, haqqa bir ibadət eləyirdi. Çünki bunu artıq övliyaların da sözüdür, böyük alimlərin də sözüdür ki, ibadət təksə namaz qılmaq deyil, ibadət həm də haqq sözü söyləməkdir. Zahid müəllim, bax, bu qədər o böyük ürəyinlə, geniş təfəkkürünlə Borçalı cəmiyyətinə çox vaxtında gəldi, qoşuldu. Bizim uzun müddət idarə heyətinin üzvü oldu, fəallarımızdan oldu, söylədiyi fikirlərlə, göstərdiyi təşəbbüslərlə yadda qaldı və hətta ölümünə az qalmış, heç təbii ki, onu bilmirdi, çox sağlam insan idi, həm fiziki cəhətdən, həm ruhi mənəvi cəhətdən, lakin ölümünə az qalmış bir vaxtlarda o təsadüfən, yəqin bu da haqdan idi, söylədi ki, mən öləndə mənim məzarım Borçalıda olacaqdı, öz doğulduğum torpaqda, ana yurumda olacaqdı və tali də elə gətirdi ki, biz 2014-də, səhv eləmirəmsə, 2012-ci ildə biz, deməli, Elat bayramını keçirdik, Elat bayramının sabahsı günü bu dağları ziyarət, onu həm də bir qanı eləmədiyi üçün növbəti dağlara da bir ziyarətə çıxdı və təsadüfən haqqın qisməti elə gətirdi ki, o orada dünyasını dəyişdi. Allah rəhmət eləsin, yeri cənnət olsun. Bizim beləsi şəxslərə çox ehtiyacımız var. Zahid müəllim kimi şəxsləri bu millət, bu xalq hər zaman yetişdiribdir, yenə də yetişdirəcək və ənənəvi olaraq biz Zahid müəllimi unutmuruq. Hər il Elatın sabahsı günü həm də gəlirik Zahid müəllimin bu məzarını, bu şəhadət yerini ziyarət edirik. Allah yerini behişt eləsin, yerini cənnət eləsin, ruhu şad olsun və sizə də mən uğurlar arzulayıram ki, Zəlimxan bəyin başçılığı ilə bu ziyarəti biz hər il yerinə getiririk. Və hər birinizə də can sağlığı arzulayıram. Təşəkkür edirəm ki, gəlib burada, bax, bu ziyarətdə iştirak edirsin. Bugün bu təmiz adın daşıyıcısı olan Zahid müəllim, bizim sevimliyimiz, əzizimiz, həmişə gözəl xatirələrlə andığımız Zahid müəllimin məzarı başındayıq. İnsan Haraya üz tutar, insan Məkkəyə üz tutar, insan Kəbəyə üz tutar. Biz bugün onun öz Kəbəsi, qibləsi, Məkkəsi saydığı, canını tapşırdığı bu ulu Borçalı torpağında. Və mən onun böyüklüyünü bunda görürəm ki, tali onu çox dəyərləndirdi. Onu doğulduğu, boya başa çatdığı, heç zaman doymadığı, sevdalısı olduğu Borçalı torpağında canını verməyi ona rəva gördü. O çox dəyərli bir insan, cənnət məkan bir insandır. Ruhu şad olsun,
Zahid müəllim kimi insanlar tək-tək gəlir bu dünyaya. Mən arzu edirəm ki, tüm borçalılar örnəyini elə Zahid müəllimə götürsünlər. Bəli. Çünki bəli, vətən sevdalıları Zahid müəllimə götürsünlər. Çünki o doğrudan da borçalıda olan Elad bayramının səhəri günün doğulduğu torpaqda öz canını tapşırdı. Biz bugün Zahid müəllimin ziyarətinə gəlmişiksə, deməli Zahid müəllim ölməyib. Onu tanıyanların, sevənlərin qəlbində yaşayır. Zahid müəllim hər birimizə örnək ola biləcək bir həyat yaşayıb. Allah Zahid müəllimin axirətini versin, yeri behişt olsun. Siz dumanlı dağlar ağlar, qardaşı ölən bacılar ağlar, neynim dünyanın işi belədir, əcəlin dişi belədir qardaş, eli, obası, vətəni, yurdu, yuvası, elatı üçün şəhid olanları, vallah el özü ağlar qardaş. Yenə öz əli ilə özünü döyür, yazdı bu sözlər əli könlümün. Dilini qınayır, sözünü döyür, zənciri çatışmır dəli könlümün. Sinəmdə yaralı könül görünür, könlümdən aralı könül görünür. Nə qönçə görünür, nə gül görünür, haçan açılacaq dili könlümün. Başa düşən hər daş baş daşı deyil, gözümdə qəmlə həz yanaşı deyil, üzümdən süzlən qəm yaşı deyil. Axır araz kimi seli könlümün, yanıram, yanıram, kim məni yanan sanır ki, axı yanmağıma kim inanır ki, elə alovlanır, elə yanır ki, başıma tökülür külü könlümün. Ağlayan yaxşıdır, gülən yaxşıdır, yaşayan yaxşıdır, ölən yaxşıdır, Allahım sən özün bilən yaxşıdır, tək sənə açılır dili könlümün, tək sənə açılır dili könlümün. Azərbaycanımın böyük sənətkarı, Borçalı mahalımın böyük oğlu Zahid Hüseynova, Allah rəhmət eləsin. Amin. Yeri, məkanı cənnət olsun. Amin. Bütün Borçalı adından, bütün Qaraçöp adından, bütün Azərbaycan adından deyirəm, Allah sənə rəhmət eləsin qardaş, yerin cənnət olsun. Biz bacılara qardaş arxa hayandı. Bax, sizin bacıların başı tacı olan qardaşımıza bir daha Allah rəhmət eləsin. Sağ olun. Bir daha mən təşəkkürümü bildirirəm Qaraçövün adına sizin bu ziyarətə gəldiyiniz üçün. Ümumiyyətlə, eyni bir adam haqqında, eyni bir məkanda, eyni bir zamanda, eyni bir mövzuda söhbətlər bəzən yorucu ola bilir, bezdirici ola bilir. Amma biz gündə 5 vaxt namaz qılan vaxtı eyni cür hərəkətləri gündə 5 dəfə təkrarlayıb, eyni cür duaları gündə 5 dəfə elədikcə o nə yorucu olmur, nə bezdirici olmur. Əksinə, hər dəfə bir-birindən gözəl, bir-birindən maraqlı olur və savabı da böyük olur. Allah sizə ömür, imkan versin. Siz tez-tez bu, yəni ildə bir dəfə Zahid müəllimin məzarını ziyarət eləməyiniz, bu hər dəfə öz gəlişinlə gözəl olur, hər dəfə öz gəlişinlə məzmunlu olur. Mən bir daha sizə xoş gəldiniz deyirəm, bir daha ziyarətiniz qəbul olsun, bir dəfə zəhmətinizi halal eləyin. Mən də Qaraçövlər adından hamınıza təşəkkürümü bildirirəm. Zahid müəllim bir örnəkdir. Vətəni sevənlərin önündə getməyi bacaran kişi oldu. Yurdu sevməyi, milləti sevməyi, vətən üçün, yurd üçün və millət üçün ölməyi bacardı Zahid müəllim. Və ölümündən öncə də o, bu torpaqda ölərkən məni öz toprağımda gömün dedi. Mənim yadıma 1071-ci ildə Malazgirt döyüşü gəldi. Avqustun 26-sında 200 minlik Türk əsgəri ilə 600 minlik gavur ordusu döyüşərkən Alparslan dedi ki, mən döyüşə öndə gedirəm, öldüyüm yerdə dəfin edin məni, döyüşü dayandırmayın. Döyüşü dayandırmayın, mən öldüyüm yerdən davam edin, məni bastırın və gedin. Və Allah qismət elədi, Alparslan orada ölmədi. Amma Zahid müəllim bugünün elə bil Alparslan vəsiyyətini elədi bizə. Mən öldüyüm yerdə gömüm, yurdumda gömüm, yəni yurt bir ziyarətgahını artırdı. Biz indiyənə qədər Borçalı adında bir yurdumuzu ziyarət edirdik. İndi yurdumuzun içində də bir yurdu ziyarət edirik, o da Zahid müəllim yurdudur. Mən Zəlimxan bəyin, Borçalı İctimai Cəmiyyətinin və belə bir şey deyərdim ki, bugün buraya gələn heyətin başında duran, özə danışmaq istəməyən Ramiz müəllimə təşəkkür edirəm. Və mən hər kəsə təşəkkür edirəm, o cümlədən Rüfət bəyin bütün cəfasını, cəfa keçdiyini mən bağrıma basıram. Əslində bas verən bağırma, onun borcudur. Hər kəs öz borcunu
yerinə yetirməyi bacarsın. Çünki vətən onda vətən olur. Millət onda millət olur. Yurd onda yurd olur. Bax, Zahid müəllim yurdunda ölməyi arzuladı. Oraya vəsiyyət elədi və bir dənə yarım əlavə edirəm. Mən Ağbalı müəllimlə söhbət elədim. Bu elin ağsaqqalıdır, böyük kişisidir, dəyərli sözünün sahibidir və hamı kimi o da bir əsl halal, bir borçalıdır, bir qara çöplüdür. Kimsə narahatçılıq keçirə bilər ki, keçirib də, istəyirəm o hər kəs bilsin və Zəlimxan bəy də bildi ki, imkan belədir, siz gəlməyin, eləməyin, amma Ağbalı müəllim mənlə söhbət eləyəndə üzülərək o söhbət elədi bana. Və mən Zəlimxan bəylə danışdım, Zəlimxan bəy dedi ki, biz o ziyarəti eləyəcəyik, Ağbalı müəllimə təşəkkür elə, təkcə özünü götür və gedin, duanızı verin, sözünüzü deyin, Allah bu əqidədə, bu yolda ölmək şərəfini mənə də qismət eləsin. Hamımıza qismət eləsin, kimin ürəyi varsa da. Və Allah Zahid müəllimə rəhmət eləsin, məzarı nurla dolsun, yeri behicd olsun. Borçalı İctimai Cəmiyyəti olaraq hər il öz əvəz olunmaz, vazgeçilməz ənənəmizə sadiq qalaraq biz Elat mədəniyyətinə, Türk mədəniyyətinə sadiq qalaraq, biz dünən sərgilədiyimiz davranışa sadiq qalaraq, ənənələrimizə sadiq qalaraq, bugün də ənənəmizi pozmadıq. Hörmətli Osman bəy dediyi kimi, biz hər il Zəlimxan Məmmədlinin əsasını qoyduğu Elat bayramını ziyarət edib, səhərsi günü Zahid müəllimi necə ziyarət edirdik. Bugün də biz o ənənəni davam etdirdik və Zahid müəllimi, əslində Zahid müəllim özü Elat şəhidi sayılmalıdır. Zahid müəllim 26-sı Elat bayramında çəkdiyi zəhmətlər sonrası, biraz da keçirdiyi sarsıntılar sonrası, çünki hər dəfə Elat bayramı keçiriləndə müxtəlif problemlərlə üzləşib Borçalı İctimai Cəmiyyəti. Bax, bu torpaqlarda milli ruhumuzu, milli varlığımızı saxlamaqdan ötürü özünü sipər eləyib yerli hakimiyyət orqanları qarşısında zaman-zaman burada bizim soydaşlarımıza qarşı olan soyuq münasibətin qarşısında məhz Borçalı Cəmiyyət dayanıb və onların da apogeyi məhz Elat bayramıdır. Dünən biz Elat bayramı keçirilməsinə bizə maneələr törətdilər. Biz qarşı durmaya getmədik, amma Türk əxlaqına, Azərbaycan adına, Türkiyə adına, Anadolu adına, Türk dünyası adına elə bir mövqe sərgilədik ki, mən elə gəlir ki, bu qarşı tərəf üçün gözlənilməz oldu və əslində nümunəvi oldu. Bugün də biz Borçalı İctimai Cəmiyyəti olaraq Zahid Hüseynovu ziyarət etdik. Borçalı şəhidini, yəni 4 il öncə məhz Elat gününün səhərisi o əbədiyyətə qovuşdu və hər il Elat yolçuları onu ziyarət edirlər. Bundan sonra da belə olacaq, Elat yolçuları bir nəfər də olsa, iki nəfər də olsa ayın 27-sində məhz burada Zahid müəllimi ziyarət edəcəklər. Çünki bu bir ənənədir, müqəddəs ənənədir, əsasını Borçalı İctimai Cəmiyyət tərəfindən qoyulmuş, Zəlimxan bəy tərəfindən qoyulmuş və Borçalı İctimai Cəmiyyətinin axsaqqalları tərəfindən qoyulmuş bir ənənədir. O ənənə yaşayacaq. Hər birinizə təşəkkür edirik və ziyarətimiz qəbul olsun deyirəm.